Prezident yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə Parlaq Zəka, Gənclərin İnkişaf Assambleyası adlı ikinci layihə start götürüb. Layihənin təqdimat mərasimi 2017-ci ildə Gənclər paytaxtı seçilən Balakəndə baş tutub. Layihə çərçivəsində gənclərə şəxsi inkişaf, təhsil, iqtisadiyyatın ümumi əsasları, insan resursları, marketing sahəsində treninglərlə yanaşı, intellektual yarışmalar təşkil olunacaq. Tədbirin təşkilində əsas məqsəd isə bölgə gənclərini bir araya toplayaraq onlarla dostluq və əməkdaşlıq münasibətlərini daha da möhkəmləndirmək və bu münasibətlər nəticəsində yeni-yeni layihələrin meydana gəlməsinə şərait yaratmaqdır. Layihə paytaxtla yanaşı Balakən, Zaqatala və Şəkidən olan 200 nəfərə yaxın gənci əhatə edəcək. Gülşən Aslanova, Füsalə Cərçiyeva, Bəşir Rəhimov, Balakən. Bu gənclər deməli, intellektual səviyyəyə, əqli mədəniyyətə sahib olan bir gənclikdir. Bugün gənclər təşkilatları və fərdi gənclər müxtəlif layihələr həyata keçirirlər və busa və gənclərin intellektual səviyyəsinin artırılması istiqamətində böyük işlər görülür. Və biz Gənclər Fondu olaraq çalışırıq ki, bu layihələri maliyyələşdirək və gənclərin inkişafına öz töhfəmizi verək. Bizim bu layihə çərçivəsində çox maraqlı təlim proqramlarımız var. Eyni zamanda bizim üçün toy yarışmalarımız da tutulub, Parlaq Zəka formatında, nəhardənə zaman, breynik və digər formatlarda. Və inanıram ki, region gəncləri üçün faydalı ola biləcək. Bizə maraqlı təlimlər keçdilər, təlimçilərimiz də çox bizə vaxtımızı necə dəyərləndirmək lazımdır, necə təhsilimizi inkişaf etdirmək lazımdır, bu barədə məlumat verdilər.